Allah'a and olsun ki, hamı heyrətdədir. Allah'a and olsun ki, heç kəs ərbəyini təbliğ eləmədi. Heç kəs demədi ki, ərbəyinə görüm, birdən müstehiddi, mərcəli, alimli, xətibli, hamı ayıldı ki, cəmat dolu bura. Mən özümü deyirəm, mən bir dənə də ərbəyin haqqında hədis deməmişdim. Mən özüm neçə il danışıram, bu Allah'ın iradəsidir, gerçəkləşir. Bir dənə gözəllik yaranıb ki, baxırsan şəkillərinə, insanlar bir-birinin başına pərvanə kimi dolanır. Adam da adama yalvarar, gəl sənə yaxşılıq eləyim. Adam adama yalvarır orada. Deyir, evim sənə qurban olsun, canım sənə qurban olsun, malım sənə qurban olsun. Pişirdiyimdən biraz şey xahiş edirəm. Evimdə qal, ayağı ver, ayağı ovuşdurum. Baxmır, ev ayağı kimin ayağını ovuşdurur. Deyir, mənim sevdiyimin qonağıdır. Ha, bu cənnətdir, bu, bunu istəyirik biz. Biz neçə ildir belə bir yaşam təklif edirik dünyaya. Bunun modelini hələ ki, əməli həyatda göstərəməmişik. Ərbəyin bir günlük olsa da bunu göstərir. Bu təbliğatla olmayıb. Bu eşqin möcüzəsi.